çəpişin nağılı. Bir həyətdə balaca bir çəpiş yaşayırdı. Onun buynuzları təzəcə çıxmışdı. Çəpiş buynuzları ilə fəxr edirdi. Onları hamıya göstərmək istəyirdi. Kimi gördü, yanına qaçıb deyirdi. Buynuzlaşmaq istəyirəm, buynuzlaşmaq istəyirəm, gəl buynuzlaşaq. Bir dəfə çəpiş Hind toyuğuna yaxınlaşdı. Yerində atılıb düşərək dedi, gəl buynuzlaşaq, gəl buynuzlaşaq. Hind toyuğu lələklərini qabartdı. Məndən uzaq dur, deyib özündən razı halda çəpişdən uzaqlaşdı. Çəpiş Hind toyuğundan aralanıb donuza tərəfi tutdu. Gəl buynuzlaşaq, gəl buynuzlaşaq. Donuz burnu ilə torpağı eşə-eşə dedi. Əl çək, əl çək, səninlə oynamağa vaxtım yoxdur. Çəpiş bu dəfə qoca qoyunun yanına qaçdı. Gəl buynuzlaşaq, gəl buynuzlaşaq. Məndən kənar dur, deyə qoyun çəpişə güldü. Səninlə buynuzlaşmaq mənə yaraşmaz. Bu vaxt çəpiş hasarın yanında eşələnən küçüyü gördü. Sevincək onun yanına gəldi. Küçük qardaş, gəl buynuzlaşaq. Ham, ham, ham. Gəl, deyə küçük də sevindi. Çəpişin ayağını bərk dişlədi. Dayan, çəpiş dedi. Mən buynuzlaşmaq istəyirəm. Bəs sən nə edirsən? Mən də dişləmək istəyirəm. Ham, ham, ham. Deyən küçük çəpişi bir də dişlədi. Çəpiş gördü ki, o ilə çəpiş dostları ilə buynuzlaşsa yaxşıdır.